Azərbaycan şahmatında bu dəqiqə problem kökü nədir? Heç bir, yəni bir şahmatçı kimi ya digər şahmatçıların federasiyamıza heç bir belə deyək nəzarət qabiliyyəti yoxdur. Bizim belə deyək federasiyamızın, hətta mən federasiyadan danışanda ümumiyyətlə hansı bir qurumdan danışdığım haqqında təsəvvürüm yaranmır. Çünki bu federasiyanın nizamnaməsi yoxdur. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən hər birinizi salamlayıram. Efirdə mən Şam Emin sizinləyəm. Bugünkü qonağım isə şahmat üzrə Azərbaycan çempionu, beynəlxalq qrossmeyster Vasif Dorabəlidir. Vasif bəy, xoş gördük sizi. Xoş gördük, təşəkkürlər ki, vaxtınızı ayırıb bu məsələni işıqlandırırsınız. Mən təşəkkür edirəm, sağ olun. Vasif bəy, Azərbaycan çempionu olsanız da şahmat üzrə milli komandaya dəvət almamısınız. Bununla bağlı sosial şəbəkə hesabınızda bir etiraz statusu yazmışsınız. Biraz ətraflı izah edin, xahiş edirəm. Ümumiyyətlə, federasiyada vəziyyət necədir? İlk öncə Azərbaycan yığma komandasına uğurlar arzulayıram bugün başlayan Avropa çempionatında. Təəssüf olsun ki, mən həmin komandaya dəvət almamışam, amma istənilən halda millimizin uğuru hamımızın uğurudur. İndi isə biraz ətraflı danışmaq istəyirəm, hadisələr necə baş verir, biraz keçmiş tarixə qayıtmaq lazımdır ki, daha yaxşı təsəvvür yaransın. Düzdür, əsas nöqtələrə statusunda toxunmuşdum. Mən 2014-2019 illərində Birləşmiş Ştatlarda təhsil aldığım müddətdə şahmatdan biraz uzaq qalmışdım və hətta deyərdim ki, az qalmışdı şahmatı tərk edim, peşəkar şahmatdan söhbət gedir. Lakin qərar aldım ki, gələcəkdə heç bir təəssüf hissi olmasın deyə bir sonuncu dəfə yoxlayım şansımı. Və həmin dövrdə mənə lazım idi maliyyə dəstəyi bir növ. Yəni, siz bu şahmat çox insan başa düşmür, amma bahalı oyundur. Yəni, sizə lazım məşqçilər, köməkçi, psixoloq, belə deyək, maddi təminat, yarışlara getmək və s. çoxlu xərclər vardı. Mən də bu səbəbdən federasiyamızın o vitse-prezidenti Faiq Həsənovla görüşdə olanda bu məsələləri qabartdım və soruşdum ki, mümkündürmü mənə hər hansı bir şəkildə dəstək olmaq. O mənə bildirdi ki, yalnız və yalnız yığma komandanın üzvləri maliyyə dəstəyi alırlar, yəni bir növündə dəqiqliyi ilə necə. Mən isə dedim ki, burada mən başa düşürəm, tutaq ki, deyək də, yığmanın oyuncuları ancaq dəstək alır. Mən də yığmadan bir pillə aşağı idim, yəni həmin dövrdə səhvələrimiz Azərbaycan 6-cı, 7-ci şahmatçı, yəni illərlə mən bu ilk onluqda olmuşam. Onda mən dedim ki, bəs burada biz sağlam rəqabət yarada bilmək üçün bir pilləkən sistemi qurmalıyıq da. Məsələn, onlara X qədər verilirsə, mənə də X-in yarısı qədər də, məsəl üçün ki, heç olmasa bir növ rəqabət yaransın və s. dedi, xeyri yoxdur, yalnız yığma komandanın oyuncuları dəstək görür. Mən də onda sual verdim ki, yığmaya daxil olma kriteriyası nədir həmin dövrdə? O da mənə dedi ki, yalnız reytingdən, reytingini qaldır, yığmaya düş. Həmin dövrdə də hatırlatmaq istəyir ki, bir neçə dənə açıq turnirdə mən qələbə qazanmışdım 2019-cu ildə. Mən də dedim, tam razı, yəni əgər şərtlər hamı üçün eynisə, mən də razıyam həmin şərtlərlə mübarizə aparmağa. Lakin bu 2019-cu ildə Batumidə keçirilən Avropa çempionatına səhv edəməsi bir həftə qalmış, Teymur Rəcəbov da sağlamlıq problemləri səbəbi ilə komandaya gələ bilmədi və məndən bir pillə öndə olan Nicat Abbasov da digər səbəblərə görə imtina etdi və sıra məndə idi. Amma nəyə görəsə mənim üzərindən adlandı və məndən 24 xal aşağıda olan bir başqa oyuncu komandaya dəvət aldı. Bu isə həmin dövrdə açığı mənə çox mənfi təsir etmişdi ki, yəni bir növ şans yaranır komandaya daxil olmaq, bəlkə bu qələbə qazanmaq, başa düşürsünüz bu maliyyə dəstəyinə də gətirib çıxara bilər, hansı ki, kariyeramın inkişafında mənə yardımcı ola bilər. O, həmin dövrdə dedim, yəni onsuz da hiss edirdim ki, sanki bu bənzər bir məqam yenə gələcək. Var gücümlə çalışdım və bu il mən təvəzzükarlıqdan uzaq olsa da deməliyəm ki, bu il faktlı olaraq, yəni Azərbaycanda ən azından ilk 5 şahmatçıdan biri mənim, yəni nəticələrim bunun ispatıdır. Lakin bu dövrdə nədənsə artıq reytingi bir kriteriya kimi götürdü cənab Həsənov.
Üstəlik bir dənə də onu da əlavə eləməli istəyirəm ki, artıq 2 ilə yaxın müddətdir ki, pandemiya ilə əlaqədar dünyada yarışların sayı çox azdır, biz də az iştirak edəmişik. Ona görə əslində reyting faktoru çox dəyişkən ola bilər. Yəni, hal-hazırda oyuncuların reytingi onların real gücünü göstərməyə bilər. Buna görə də bunu bir faktor kimi götürmək, o 2019-cu ildə götürməmək məndə belə bir fikir yaradır ki, Faiq Həsanov, vitse prezident bu məsələyə qərəzli münasibət göstərib. Siz dediniz ki, 2019-cu ildə də nəyə görəsə mənə imkan yaradılmadı. O nəyə görəsəni biraz açıqlasanız zəhmət olmasın. Nəyə görəsə nə ola bilərdi ki, yəni sizi onunla imkan yaradılmadı? Açığı 2019-cu ildə dediyim kimi mən o pis təsir eləmişdi və mən federasiyaya getmişdim Faiq Həsanovla görüşə. Həmin dövrdə yox idi həmin an. Sonradan nəyə görəsə getmək istəmədim, bilmirəm. Yəni, soruşmadım birbaşa özündən ki, hansı səbəbdən məni komandaya dəvət etmədiniz. Bunu soruşmadım, ona görə yəni, açılı tam aydın cavab verə bilmərəm, amma burada heç bir səbəb ola bilməz ki, mən komandaya çağırılmayım. Çünki reyting sırası ilə sırada mən idim, məni başqa adam əvəzlədi, ona görə burada... İndiki yığmaya dəvət olunmamanızda əvvəlki həmin bu hadisə ilə sizi dəvət olunmamaqla əlaqələndirirsiniz. Başqa bir argumentiniz varmı ki, Faiq Həsanovun qərəzli olduğunu sübuta yetirmək üçün, təsdiqləmək üçün? Yəni, bu mənim gözümdə yetəri qədər güclü argumentdir. Yəni, 2019-da dəvət olunmamam, bu ildə ən yaxşı nəticə göstərən bir şahmatçılardan biri kimi dəvət olunmamalı, mən fikirləşirəm ki, güclü argumentdir. Bir də, yəni, bunu bilmirəm, qərəz adlandırmaq ya olar ya yox, mən Azərbaycanda yəni, 6-7-ci şahmatçıya mənə dəstək olunmaması, yəni, sırf yəni, planlı şəkildə deyəkdir, yəni, yığmanın oyunçuları və yığmaya rezerv kimi də mən sayıla bilərdim o dövrdə, mənə yəni, bir dəstək olunmalı idi kimi fikirləşirəm. Bu baş vermirsə, yəni, bunu mən tam bir qərəzə bağlaya bilmərəm, təbii ki. Amma faktiki olaraq komandaya çağırılmamağımı mən birbaşa bununla əlaqələndirəm. Ümumiyyətlə, yığmaya dəvət olunan şəxslərə qarşı bir simpatiya da göstərilirmi ki, hansı ki o şəxslərə simpatiya olduğu üçün onlar yığmaya dəvət olunurlar? Açıq mən belə bir bəyanat vermək istəmirəm. Yəni, mən bunu düzgün... Sayıram, yığmanın oyuncularının da hamısı güclü şahmatçılardır, onlara da həm insan kimi, həm də şahmatçı kimi böyük hörmətim var. Yəni, mən fikirləşirəm, bəlkə yəni, onlarlıq bir şey yoxdur demək istəyirəm, yəni, belə də fikir bildirməkdən çəkinirəm. Vasif bəy, konkret olaraq deyək ki, beynəlxalq turnirlərə qatılırsınız. Xərclərinizi kim ödəyir? Özünüz yoxsa federasiya? Adətən özüm ödəyirəm xərcləri. Federasiya ümumiyyətlə, yəni bu Faiq Həsanovun mənə bildirdiyi fikirdir. Qeyri-rəsmi yarışları ödəmirlər belə bir ifadə, neçə vaxtlarda istifadə olunur. Hətta bu ilə qədər Dünya Kubokunda iştirakı da federasiyamız ödəmirdi. Yalnız bu il ödədilər. Yəni, turnirlərə bir sözdən öz hesabıma gedirəm. Əgər turnir təşkilatçı dəvət edirsə, elə olanda pulsuz olur bir növ. Amma dəvət olunmursa, şəxsi hesabına da iştirak edirəm. Sosial şəbəkə hesabınızda qeyd etmişsiniz ki, yığmaya dəvət kriteriyası fərdə görə dəyişir və yığmanı formalaşdıran vitse-prezident Faiq Həsanovun yanaşması qərəzlidir. Biraz öncə də bunu qeyd etdiniz, bu fikirləri ümumiyyətlə, Azərbaycan şahmatında problem Faiq Həsanovdur, yoxsa başqa problemlər var? Mən Azərbaycan şahmatındakı bütün problemləri bir müqəssir tapıb onun üzərinə yükləmək istəməzdim. Yəni, bu problem biraz, yəni, necə deyim, daha çox sistemli şəkildə, sistemli olan bir problem kimi görürəm. Roma şairin belə bir fikri var, yəni sual, filosof sualı var ki, nəzarətçilərə kim nəzarət edəcək?
Yəni Azərbaycan şahmatında bu dəqiqə problem kökü nədir? Heç bir, yəni bir şahmatçı kimi ya digər şahmatçıların federasiyamıza heç bir belə deyək nəzarət qabiliyyəti yoxdur. Bizim belə deyək federasiyamızın, hətta mən federasiyadan danışanda ümumiyyətlə hansı bir qurumdan danışdığım haqqında təsəvvürüm yaranmır. Çünki bu federasiyanın nizamnaməsi yoxdur. Yəni səlahiyyətləri nədir? Yəni nəyə xidmət edir? Səlahiyyətlər necə bölüşdürülüb? Məsələn, büdcə nə qədərdir? Büdcə məsəl üçün hansı xidmətlərə ayrılır deyək də belə deyək. Yoxdur. Əvvəllər seçki keçirilirdi, indi seçki yoxdur. Yəni federasiyadan yəni seçim seçilmir və əvvəl də səfələrimizdə şahmatçıların seçmə hüququ yox idi. İndi də yəni yoxdur. Amma mən fikirləşirəm ki, əgər şahmatçılar, yəni Azərbaycanın fikirləşirəm ki, 100 aktiv siyahıdakı şahmatçılara həlledici səs vermək hüququ tanınsa, bu bir növ bu idarəçiliyə nəzarət mexanizmini yaradar və bununla da daha belə deyək, şəffaf bir qurum kimi formalaşır. Çünki indi məsəl üçün də bu hadisə mən bildirdiyimdə mən komandaya götürülməmək. Bu yanlışdır, məsəl üçün, bu yanlış qərardır və bir çox insan mənim kimi fikirləşir, düzü çox az adam bəyan edir. Belə halda mən kimə gedib, məsəl üçün, öz şikayətimi bildirməliyim, doğrudur mu? Yəni, ona görə də mən fikirləşirəm, əgər belə bir, tutaq ki, şahmatçılar idarə heyəti deyək də, yəni qərarlar qəbul edən, büdcəni bölüşdürən bir seçilmiş insanlardan formalaşsaydı tutaq ki, həmin qurum idarə heyəti tutaq ki, deyə vitse prezidentlərə, prezidentə nəzarət etsəydi. Məsələn, bu qərar yanlış olanda mən şikayətimi bildirirəm tutaq ki, da belə bir həll. Obyektiv şəkildə araşdırılır. Obyektiv, yəni mənim fikrimcə yəni fərddə problem yoxdur. Problem sistemdədir ki, sistem qurulmuyub. Yəni ümumiyyətlə dediyim kimi, məsələn, federasiyadan sual verirsiniz, mənim anlayışım yoxdur. Bu, yəni, bir mənim təsəvvürümə görə, əgər hər hansı bir qurum mövcuddursa, ən azından həmin qurumun nizamnaməsi olmalıdır. Elə sizlə bu müsahibədən öncə açıb federasiyamızın rəsmi saytındakı sənədlər bölməsinə baxdım, orada heç bir sənəd yoxdur. Mən hələ indiyənə kimi görməmişəm ki, belə bir nizamnamədə olsun. Yəni, bu səbəbdən mən fikirləşməm ki, problem yalnız və yalnız belə deyək, Fahir Həsənovun verdiyi yanlış qərarlar və ya yürütdüyü yanlış siyasətdə yıxmaq lazımdır. Sadəcə olaraq burada, yəni, mən belə başa düşürəm, heç kimin deyənə kimi fikirləşməyib bu barədə. Ki, bir, ən azından bir nizamnaməni qoyaq, bilək ki, kim kimdir, nə işdən məşğul olur, büdcə necə böldür və s. Yəni, bunlar həllini tapmalıdır mənim fikrimcə. Amma, Vasif bəy, digər idman sahələrinə nisbətən Azərbaycan şahmat üzrə dünyada daha çox qələbə qazanır, səhv etmirəmsə, çünki mediada adətən bu barədə yazılıb. Bəs bu idarə etmədə bu qədər problem siz qeyd edirsiniz ki, normal idarə etmə yoxdur, normal sistem yoxdur. Bu halda qələbələr nədən doğur? Çox yaxşı sualdır, təşəkkürlər sualınıza görə. İlk əvvəl, bilirsiniz, ümumiyyətlə ağ-qara demək olmazdı. Yəni, bu, xaricdə belə bir ifadə var, Azərbaycana da gəlsə yaxşı olar, boz. Ağla qaranın arasında boz rəngdə var. Biz indi, yəni, federasiya pisdir, nə bilim, hamısı Azərbaycanda bir də görürsünüz başlıqlar danışma, gözü yumub. Mən bu ifadələrdən çəkinməyə çalışıram. Yəni, bu federasiyamız hətta Fahir Həsənovun da yəni, gördüyü işlər var. Yəni, deyə bilmərəm, əgər mən yalnız onun gördüyü mənfi işlərə diqqət çəksəm, düzgün olmaz. Yəni, gördüyü məsəl üçün, ən azından şahmatın təbliğatı ilə 50 ildir məşğul, yəni Asteri'də. Elədir, bəli, şahımızdan gördüyümüz bəli, yəni bu heç olmasa onun gördüyü bir töhfədir Azərbaycan şahmatında. Başqa işlər də var. Sadəcə bir çox hallarda mən şəxsi fikrimi bildirirəm. Yəni, siyasi baxışı, yəni idarəçiliyi ilə mən bir çox hallarda, belə deyək ki, tapışmışam. Yəni, bu da normaldir. Yəni, istənilən idarəçi ilə, belə deyək, idarə olunan arasında fərqli düşüncələr ola bilər və mən də fikrimi bildirməyi istəyirəm. Mən yəni bunu heç cürə ümid edirəm, Faiq mənim də təhqir kimi başa düşmə, sadəcə
Ben narazı olduğum məqamda göstereceğim. Yani bu ilde sizin Azerbaycan Avropa hibrid çempionatında iştirak etmedi. Buna göre de Dünya Kubokuna vəsiqə kazanan az vəsiqə kazandı. Ben bunu da bildirmiştim sosial şəbəkələrdən. Bəzi mətbu orqanda da bu haber yayılmıştı. İndi isə qayıdım əsas suala verdiğiniz Azerbaycan şahmatında uğurlarının səbəbi nədir? Bəli. Birincisi, diqqətinizə çatdırmaq istəyirəm ki, Azerbaycan şahmat ölkəsidir. Yəni, xalqımız şahmatı sevir. Yəni, çoxlu belə deyək, şahmat klublarına getməli, yəni uşaqlarını qoymaq. Maraqlı insanlar. İnsan, birinci qüvvə valideynlərdir. Valideynlər xeyli yatırım edirlər. Azərbaycanda şahmata yatırım valideynlər tərəfindən edilir. İkinci səbəb, əsas səbəbləri sadalamaq istəyirəm. İkinci səbəb də mərhum prezident Heydər Əliyevin göstərdiyi qayğıdır. Şahmatda yəni o məşhur şəkli yəqin görməyən adam qalmayıb orada. Teymur Rəcabov, Vüqar Həşimov, Rauf Məmmədov və Qədir Hüseynov. Bəli. Bu oyunlar uşaq vaxtı bir şəkil çəkdirmişdi, prezident qəbul eləmişdi. Onlar Avropa çempionatında belə də dünya çempionatında uğurlu çıxışdan sonra. Məsələn, həmin dövrün mətbuatına baxdım və orada bir sənəd imzalanır ki, məsələn, buna qədər biz yalnız Vüqar Həşimov və Teymur Rəcabova dəstək olur. Bundan sonra Rauf Məmmədov və Qədir Hüseynova da dəstək olunsun və orada böyük bir məbləğ də ayrılır bu idmançılar. İndi də siz əslində baxsanız, yəni həmin dövrə nəzər salsanız və ondan sonraki dövrə bu uğurların çoxunda məhz bu 4 nəfərin payı olub. Doğrudur. Onlardan əlavə də sonra da Şəhriyar Məmmədiyarov çıxdı, hansı ki o həmin görüşdə yox idi, amma necə deyərlər, qonşuda pişər, bizə də düşər məsələ idi. Bir növ orada şahmatın partlayışı baş verdi. Yəni şahmat nəslinin məsəl üçün, yetişməsi. Bu da başqa digər növbəti nəsillərə, məsəl üçün mən də onlardan biraz sonra gəlirdim. Bir növ insan baxır, onlardan nümunə götürür və bir an Azərbaycan şahmatında sözün əsl mənasında bir partlayış baş verdi. Birdən-birə dünyada, yəni görünməmiş bir şeydir ki, hətta bir an, bir müddət dünyanın ən güclü 10 şahmatçısı arasında 3 Azərbaycanlı var. Yəni bu bizim kimi kiçik ölkəyə böyük uğurudur. Və ondan sonra əslində bugünkü günə baxsaz, biz rəqəmlərə necə baxmaqla oxu, yəni hərə bir cür baxıb fərqli oxuya bilərdi. Lakin mən yəni dəqiq rəqəmlər deyim də sizə. Azərbaycan şahmatında baxsaz, yığma komandası 2010-cu il deyək, 2010-cu ildən bu ilə qədər komandada yalnız bir nəfər dəyişib. Yəni yeni bir oyunçu bir nəfər gəlib. O da yəni Vüqar Həşimovun bəlkə də vaxtsız vəfatı, indi yəni sırf onun üstünə də şey demək istəmirəm, yəni vurğu eləmək istəmirəm, amma ki Vüqar Həşimov sağ olsaydı, artıq o 5 nəfər heç bir dəyişikliyi olmayacaqdı 11 ilərdə. Hətta 11 il niyə deyirəm, mən əsasən 2004-cü ildə də təxmini eyni komandaydı. Yəni çox uzun müddətdir ki Azərbaycan şahmatına ayaqda eyni oyunçular saxlayır. Yeni arxadan gələn nəsil isə yəni İstəmirəm onları da belə deyim, aşağılayım, ruhdan salım. Amma ki, bir vaxt var idi ki, 20 yaş altı Azərbaycanda 2000, yəni Teymur Rəcəbov, Şəhriyar Məmmədov, Vüqar Həşimov artıq dünya yüzlüyünə girmişdilər. Buna görə də, yəni peşəkar şahmatdan mən söhbət edirəm. Həvəskar yarışlar var, məsələn, nüfuzu dünyada o qədər də yüksək deyil, amma yəni qələbə qazanında başlayır qabartmağa, mən indi onlar barədə danışan, amma peşəkar şahmatdan söhbət gedirsə, Azərbaycanda son illərdə 2700, məsələn 2700-ü sonuncu keçən şahmatçımız olub Rauf Məmmədov. O da ki, elə həmin qrupa aiddir. Hanı növbəti şahmatçı? Hətta 2700-ü kənara qoyaq şahmat reyting sıralamalarında, bu vacib bir rəqəm sayılır da, 2600-ü keçən nadir şahmatçılar var. Yəni, bunu... Yəni, fikirlərinizdən belə başa düşürəm Vasif bəy, o qeyd etdiyiniz şəxslərdən sonra Azərbaycan şahmatında inkişaf aşağı səviyyə düşüb. Durğunluq. Durğunluq, bəli. Sizin məntiqinizdən o məlum olur. Təxmini doğru anladınız. Mən fikrimcə Azərbaycan şahmatında bu qrupu çıxartsaq, bəli. Azərbaycan şahmatı birdən-birə bir əsr arxaya düşəcək.
Və burada da yəni çoxlu səbəblər var ki, nəyə görə baş verir? Mən də yəni belə deyim də, oturaram sizə 100 dənə səbəb deyərəm, bunu dəyişək, bunu eləyək. Amma yenə də qayıdıram əsas məsələyə. Və bu fəlsəfi suala qayıdıram ki, yəni buradakı problem odur ki, nəzarət mexanizmi alt üst olub. Yəni yoxdur belə bir nəzarət və nəticədə bir növ qarma qarışıqlıq yaranır. Nə baş verir, bilinmir. İnsanların, məsəl üçün, şama arxadan gələn nəsildən söhbət edir. Gələcəyə ümidi. Məsəl üçün, tutaq ki, mənə deyirlər ki, Azərbaycan yığmasına girməsən, sənə dəstək yoxdur. Tutaq ki, deyirlər. Bəli. Bəs məndən sonraki nə fikirləşsin? O hələ məni keçməlidir ki, birinci də belə deyir, Azərbaycan yığmasına daxil ola bilsin. Ondan arxadakı nə fikirləşsin? Belə, burada sistemi düzgün qurulmadığına görə hələ mən onu da əlavə edeyim ki, Azərbaycandan çoxlu şahmatçı xaricdədir. Məsəl üçün, bizim xeyli Türkiyədə, məsəl üçün, dərs keçən qrasmesterlərimiz az sayda deyil, yetəri qədər çox insan. Yəni, onları necəsə, məsəl üçün, bu ölkədə saxlaya bilsək, şahmata burada çalışsınlar. Yəni, qardaş ölkədir, lap yaxşı, dəstək olsunlar, amma ki, özümüzün şahmatının inkişafına Bütün böyük hallarda xidmətlər Azərbaycan'ı verirlər. temsil etmirlər orada. Ya onlar da təmsil etməmək yox, daha doğrusu oradakı tələbələrə dərs keçirilir. Yəni Azərbaycanlılara dərs keçirilmir, müəllim qıtlığı. Burada yəni dediyim kimi həddindən artıq çox səbəb var. Mən isə əsas köklənmək istəyirəm və kökü də fikirləşirəm ki, Azərbaycan şahmatçılarının Şahmat Federasiyasında bir növ, belə deyək, səsinin olmamasıdır da görürəm. Aydındır. Vasif Bey, Azərbaycan şahmatında ümumiyyətlə maliyyə durumu necədir? Siz özünüz şəxsən necə dolanırsınız? Beynəlxalq yarışlara qatılmaq və qalib gəlmək üçün bir ehtiyac hiss edirsinizmi? Mən və bir çox başqaları deyək de, mən əsasən milli komandanın üzvü olmayanlardan söhbət gedirsə, onlar məşqçiliklə, hətta milli komandada bəzi oyunçuları bilirəm ki, məşqçiliklə məşğullar. Əsas gəlir mənbəyi məşqçiliklə olur. Yarışlarda da yəni iştirak eləyəndə əgər məşqçilik eləməsək, tutaq ki da, mən özümdən götürürəm. Onda bir növ yarışda uğur qazanmağa məcbur qalırsın. Və bu da bir növ əlavə stres. Bilirsiniz, məsəl üçün fikirləşin, oynayırsınız 9-cu oyun, sonuncu oyundu. Qələbə qazansanız, tutaq ki, deyək də 5000 dollar qazanırsınız. Evet. Məğlub olsanız 600 dollar ziyanla başa vurursunuz turniri. Heçsiyədəki tutaq ki, deyək 1500 də qazanır. Həmin anda nə qədər asan da olar sizə çıxıb oyunu qələbəyə oynamaq. Məsələn, məndə bir iki dəfə elə bir məqam olub kariyeramda. Məsələn, qələbə ilə heçsi arasında böyük fərq olmağına rəğmən yenə heçsini seçmişəm. Çünki bilmişəm ki, məğlub olsam, belə deyək də, pul qazana bilməyəcəm. Bu isə, belə deyək də, idmançı üçün çətindir. Yüklənən insan beyni. İdmançı lazımdır çıxsın və yalnız oyun barədə fikirləşsin. Ən yaxşı... Maddiyyatı düşünməsin yani. Bəli, tamamilə razıyım. Və hal-hazırda dediyim kimi yarışları adətən öz hesabıma görürüm. Vasif Bey, bir peşəkar şahmatçı olaraq Azərbaycan şahmatının hazırki durumuna müəyyən qədər qiymət verdiniz. İndiki halda inkişaf və qayğı yoxsa intriqa və korrupsiya daha çox hiss edirsiniz bu sahədə? Mən korrupsiya ifadəsinə qarşıyam. Yəni nə mənada qarşıyam? Görmədiyim şey, bilmədiyim şey haqqında fikir yürütmək razı deyiləm. Bəzən oxuyuram bəziləri bizim federasiyadakı məsul şəxsləri ittiham edirlər. Amma məncə əldə fakt olmamış belə bir böyük ittihamlardan mümkün qədər yayınmaq lazımdır. Amma mən fikirləşirəm ki, bizim federasiyamız yaxşı olardı ki, büdcəsini, yəni açıq qoysun, hər kəs bilsin ki, büdcədə gələn vəsait və gedən vəsait hara, onda məncə bu söhbətlər də bir xeyli azalar.
Qayğı, bir də o sualı təkrarlayarız. Qayğı və Bu sahədə inkişaf və qayğı, yoxsa intriqa və korrupsiya daha çox hiss edirsiniz? Korrupsiyanı bir kənara qoyduq. İntriqaya da əmin deyiləm. Qayğı, bilirsiniz, mən əslində fikirləşirəm ki, Azərbaycan tez-tez eşidilir idman ölkəsi. Bəli. Deyim, yəni, ədalətdə olmaz ki, deyim, Azərbaycanda şahmata qayğı yoxdur. Ən azından bəzi məsələlərdə dəstəklər olur, yəni, heç nə yoxdur, hər şey pisdir deməyim, ədalətli olmaz. Lakin mən dediyim kimi, mən fikirləşirəm ki, qayğı bir növ yanlış yönləndirib. Qayğı o demək deyil ki, bəzi adamlar fikirləşir ki, məsələn, qayğı yalnız pul da. Yəni, pulu verdin, niyə nəticə yoxdur da, məsələn, belə bəzi idman növlərində eşidirsən. Amma söhbət ondan geçir, düzgün idarə etmə və düzgün sistem qurmaq, bu olardı əsas qayğı. Bunu edə bilsəydilər, yəni, məsələn, indi mən biz öz sahəmdən danışım, çünki digər idman növlərini bilmirəm. Məncə nəticəmiz yenidən başlayar irəliyə getməyə. Çünki bu işi sevən insanlar olacaq. Orada bu işə məsuliyyətin nə qədər yüksək olduğunu başa düşən insanlar olacaq. Və onda mənə deyər ki, nəticəmiz də artar. Bir də sonunda da əlavə edeyim ki, bu, məsəl üçün, Azərbaycan Prezidenti İlham Əliyevin 2009-13-cü illər səhvələrimizə Şahmatın inkişafı proqramı var idi. Orada yəni çoxlu bəndlər var idi. Və o, mən fikirləşirəm, məsələn, orada bir əsas bəndlərdən biri, Şahmat sarayının tikintisi. Yəni, Şahmat sarayı tikilməli idi, məsələn, o tikilmədi. Və orada bir çox məsələlər vurğulanır, başqa məsələlər. Mən fikirləşirəm, əgər icra olunsaydı, bəlkə də Azərbaycan Şahmatı bugün daha irəlidə olacaqdı. Yəni, ona gətirməyəcəm. Dövlət qayğısı var, məsələn, prezident fərmanı imzalayır. Amma görünür ki, icrada bəzi çatışmamazlıqlar var. Bu belə, indi məsələn, yeni idman naziri təyin olub. Səfərimizə Fərid Qayıbov adı. Sanki, yəni, uzaqdan məndə belə bir hiss yaranıb ki, idmanda islahatlar gətirmək fikrindədir və ümidvaram ki, islahat planları şahmatdan uzaq keçməz və ümid edirəm ki, şahmatda da diqqət ayırar və ümidləyəm. Çox sağ olun, Vasif bəy. Təşəkkür edirəm sizə, uğurlar arzulayıram fəaliyyətinizdə şahmat sahəsində. Çox sağ olun.